31 yaşlı Rachel Bailey və əri 30 yaşlı Alexander sosial şəbəkələrdə öz paylaşımları və açıqlamaları ilə Amerika Birləşmiş Ştatının gündəmini zəbt edib. Florida sakini Rachel körpəsi doğulandan sonra Alexander'ı əmizdirməyə başlayıb. Ana südü çox olduğundan artıq qalan hissəsi mastit, yəni süd vəzisi iltihabı yaradır. Bu səbəbdən də süd vəziləri şişməyə və ağrımağa başlayır. O hala gəlməmək üçün süd sağan cihazdan istifadə etməyə gərəkdir. Bir dəfə səyahətdə olanda cihazı özümüzlə götürməyi unutmuşduq. Alexander mənə kömək etmək üçün südü əməyi təklif elədi. Bunun çox rahat olduğunu gördük deyə Rachel izah edir. Alexander isə bildirib ki, ana südü ilə qidalandığı üçün dərisi cavanlaşıb, immunitet sistemi isə güclənib.